Hörmətli həmkarlarım, hörmətli Azərbaycan xalqı, hörmətli müəllim ordusu. Mən bir daha sabit təhsil işçisi kimi, təhsil eksperti kimi, təcrübəli pedagog kimi bu gün onu demək istəyirəm ki, həqiqətən Azərbaycan təhsili vəziyyəti çox acınacaqlıdır. Ancaq mənə qəribə gələn odur ki, bu günləri Emin Əmrullayev, elm təhsil naziri və bununla bağlı, bunun dostu, yoldaşı, Gəncə Daşkəsən Regional Təhsil İdarəsinin müdürü Anar Qədməliyevin Azərbaycan təhsilinin başında dəlləklik etməsi bugünləri çox pis vəziyyətdədir. Məsələ burasındadır ki, bugün mən sizə keçən dəfəki çıxışımda demədiyim faktları deyəcəyəm. İndi sizə bir məsələləri agah edim. Gəncə şəhərində keçən dəfə dediyim kimi Anar Qədməliyev təhsil idarəsini dədəsinin mülkü kimi özəlləşdirib. Bütün bank işçiləri, dostları, sinif yoldaşları, qohumları hamısını öz ətrafına yığıb. Heç birinin də təhsildən başı çıxmır. İndi maraqlı nədir? Maraqlı budur ki, həmin adamlar, yəni təhsil sektor müdürləri, birbaşa özünün mavini Rövşən Kərimov, bunlar dövlət qulluğundan imtihan verib keçməlidirlər və sonra işləməlidirlər. Amma bunların heç hansı dövlət qulluğuna imtihan verməmiş, 6-7 aydır ki, bu idarədə işləyirlər. İndi amma bunlar dövlət qulluğuna imtihan verib, hamısı Daşkəsənin təhsil müdürü, Göygölün təhsil müdürü, Göranboyun təhsil müdürü, özünün mavini, digər inspektorlər, eyni zamanda katibəni, öz keçmiş katibəsini orada deməli götürübdü özünə sektora, inzibati sektora aparıcı mütəxəssis, orta ixtisas təhsillidir. Bunların heç biri imtihan verib dövlət qulluğundan keçməyiblər, iki alıblar. Bəs yaxşı, ayıb deyil. Və bunlar, əgər deməli bunların savadları da yoxdur. Çünki bunların savadları bank sistemidir. Təhsildə heç bir savadları yoxdur. Doğrudur, deyirlər ki, Emin Əmrullayev, Anar Qədməliyev Amerikada təhsil alıb. Xeyr, yalan deyirlər, elə şey yoxdur. Amerikada təhsil almaq odur ki, 5 il gedib Amerika Universitetində təhsil alasan. Bunlar Sorosun xətti ilə, indi 3 ay, 6 ay, 1 il gedib kurs keçiblər. Bu, Amerikada təhsil almaq deyil. Söhbət bundan gedir ki, bunlar ona görə təhsili bilmirlər. Mən təcrübəli mütəxəssis kimi onu demək istəyirəm ki, mən özüm 11 il Gəncə şəhərində təhsil idarəsində baş inspektor işləmişəm. Öz müsbət işlərimə görə, hələ bunlar anadan olmamışdı. 1981-ci ildə SSR-i Ali Sovetinin qərarı ilə, Brejnevin imzası ilə əmək gildilərinə görə medalla təltif olunmuşam. Həmin medalı 81-ci il oktyabr 16-sında Ulu Öndər Heydər Əliyev sinəminə nasıbdır. İndi ona görə bu adamları bircə şey maraqlandırır. Bunlar təhsili tamamilə dağıdırlar. Acı bir misal çəkin. Məktəb direktorinin səlahiyyətləri var. Məktəb direktor mavini, dərnək rəhbəri, kitabxanaçı, lavarat, uşaq birliyi, psixoloq. Bunlar direktorin nomenklaturası. Məktəb direktoru işə götməlidir. Bunlar amma rüşvət pulun xatirinə deməli şifahi qərar veriblər ki, bu adamlar imtihan verməlidir. Və imtihanda kim götürür? Həmin bu qeyri peşəkarlar. Odur, məktəb direktorları, 100 bal toplayan məktəb direktorlarının müsahibəsində Anad Qədməliyev nə sual versə yaxşıdır bir qadına ki, müəllimə, mənim haqqımda şəhərdə nə danışırlar? Mən yaxşı adamam, yoxsa pis adamam? Rüşvət alınam, yoxsa yox? Müəllimə də çox orijinal bir cavab verir. Deyib, müəllim, hələ mən sizi tanımıram. İşləyək görüm, siz yaxşı adamısınız, ya pis. Məsələ burasındadır ki, həmin dəqiqə demir, sən kəsildin ya keçdin. Deyirlər, yaxşı, get, SMS gələcək. SMS gəlir ki, sən kəsildin. İndi təcəllicə bana məlumat veriblər. Bu dəqiq şəhər təhsil idarəsi hamısı bundan danışır.
ki Samux rayonunda bunlar deməli xama əməliyyatı keçiriblər. Nədir bu xama əməliyyatı? Uşaq bağçalarına, mədəbə qədər uşaq məsələlərinə güya ton yarım xama veriblər. Haradasa milyon yarım dəyərində məbləğdə pul eləyib. Həmin pul, ortada yox. Ona görə gedir ki, söhbə bununla gedir ki, həmin nətər olur, Gəncədə mədəniyyəti gəlib palata yoxluyur, Maliyyə Nazirliyi yoxluyur, Səhiyyəni yoxluyur, amma Gəncə təhsilini yoxlamır. Bu Anar Qəzbəliyev nə əvəz olunmaz şəxsiyyətdir, əskəri xidmətdə də olmuyub. Deyir ki, gecələr yerinə dayanmadan isladır. Yaxşı, mən qəbul elədim. Gecələr yerinə dayanmadan isladırsa, bu xəstə adamdan nətər gətir bunu təhsilə müdür qoyurlar. Bu nətər əsgəriyə getməyib. Hər gün ölkə prezidenti televiziyada çıxış edir ki, şagirdlərə hərbi vətənpərvərlik tərbiyəsi açılansın. Bu nətər açılayacaq? Bura şagird sual versə nətər açılayacaq? Və nətər olur canan prezidentin oğlu Heydər Əliyev əskəri xidmətdə olur, amma bu ola bilmir. Əyaxud da ki, yox bu səyyalandırsa, onda bəs niyə əskəriyə getməyib, 1.80 boy var, hündür boy oğlandır, bu yer getməməlidir. Bax, ona görə də vəziyyət çox acınacaqlıdır. Bugünlər bu adamlar çox belə dəhşətli halda nə ürək istəyir onu eləyirlər. İndi də antipedagoji hərəkətlər eləyirlər. 10 nəfər düşürlər məktəblərə, siniflərə girirlər, deyirlər ki, müəllim nə dərsidir? Müəllimə deyək ki, deyir, ədəbiyyat dərsidir. Adı nədir? Deyək ki, deyir, sevir müəllimə. Deyir, kimliyini göstər. Müəllimə deyir, kimliyim axı evdədir. Məsələ sən sevir müəlliməsən. Uşaqlardan soruş ki, aşağılar, bu adını düzmü deyir, sevir müəllimə deyir. Uşaqlar oradan deyir, bəli. Deyəndə deyir, və bu hər gün sizə dəst keçir. Uşaqlar deyir, bəli. Müəllimin belə alçaltmaq var antipedagoji hərəkətlərlə. Ona görə mən deyirəm ki, bu günləri Anar Qəzməliyev yerində olmayan bir adamdır. İndi də şəhərə yayıbdır ki, deməli, Həsən Həsənli aparat rəhbərindən Nazir Mavini qoydular. Deyir ki, indi Eşki Bağrovu aparat rəhbəri qoyacaqlar. Məni də Eşki Bağrovun yerinə İnsan Resursları Şöbəsinə müdür. Nazir məndən dostdur, məni ora aparacaq. Mən inanıram. Bunlar dostlar, bu da olan şeydir. Qoy gedib elə təhsili dağıtsınlar. Bu adamların amalı puldur, bu adamların amalı rüşvətdir. Ona görə də Azərbaycanda tək yox, bugün Gəncə şəhərində, Gəncə basarda təhsil tamamilə məhv olub gedibdir. Mənim indi xahişim prezident aparatında fərəx, üzümü tutub fərəx xanıma deyirəm. Üzümü tutub prezident administrasiyasının rəhbəri Samir Nuriyevə deyirəm. Üzümü tutub baş nazir Ələsədova deyirəm. Yəni bu biabırsıqları siz eşitmirsiniz, görmürsünüz, bilmirsiniz. Xahiş edirəm, mütləq Heydər Əliyev ilində bu barədə tədbir görür. Bax, sizə bir dənə əmr göstərəcəm. Heydər Əliyevin ruhuna, Heydər Əliyevin ruhuna təhqirdir. Deməli, əmrdə Anar Qəzməliyev yazır ki, əmrdə, görün nə yazır. Bircə bəndini deyəcəm, vaxtınızı çox almıram. Deyir ki, deməli, əmrdə, Heydər Əliyev ili ilə bağlı tədbirlər planının təsdiq edilməsi planı təsdiq edilsin. Erməni budaq cümləsi. Belə savad olur. Bu adamlarda elmi savad yoxdur. Təhsil savadı yoxdur. Ona görə də, bax bu gündəyik. Qeyri-peşəkar savadsızlar gəliblər ki, biz məktəb direktorlarla, müəllimlərdən imtihan götürürük. Sertifikatlaşdırma da bunun bir növüdür. O da savadsızlığın əlamətidir. Bunlar bizə onu bilirlər ki, hansı yollarla, yəni rüşvət alıb pul alsınlar. Ona görə mən xahiş edirəm, dediklərim hamısı həqiqətdir. Əgər inanmırsınızsa, gəlin maliyyə məsələlərini də yoxlayın. Onda hər şey üzə çıxacaq. Mən sizdən bunu borcum idi ki, bunu sizə çatdırım. Diqqətinizə görə sağ olun.